Astarada 3-cü çay yığımına başlanılıb. Bu il plantasiyalarda 200 tona yaxın məhsul yığılması nəzərdə tutulur. Yam yaşıl sahələr və həmin sahələrdəki məhsulları toplayan işçilər. Astaranın çay plantasiyalarında 3-cü çay yığımına başlanılıb. Çay əsasən Astaranın Şüyü və Kicəbə kəndləri ərazisində yetişdirilir. Təsərrüfat sahiblərinin dediklərinə görə, bu il havaların yağıntılı keçməsi məhsuldarlığa müsbət təsir göstərib. İldə 3 dəfə, 4 dəfə çay məhsulu yığılır bəli. Yəni nə qədər yaxşı qulluq eləsən, o qədər məhsuldar çox olacaq. Yəni vaxtında gübrələr olsa, yaxşında yəni su varma olsa, yaxşı məhsul aldı elə bilərik. Həm də bura Dağatay kəndi olduğuna görə bura məhsuldarlıq yaxşı olur. Astaranın çay sahələrində mövsümün sonuna kimi 50 tondan yuxarı çay tədarükü gözlənilir. Çay məhsulu biz keçən ilə nisbətən biraz çox yığmışıq. Onun da əsas səbəblərindən biri nəmişliklə əlaqədardır. Keçən il biz birinci yığımda 18 ton çay yığmışdıq, bu il 26 ton vermişik. Onda, bu yığımda da Allah qoysa bir 10 ton, 12 ton çay verərik. İlin sonuna qədər də 50 tonu keçərik. Yəni hər hektarın da orta hesabla məhsuldarlığı 1,5, 1,8. Suvarmamız da şükür Allah yaxşıdır. Sağ olsunlar, suvarma şəbəkəsi də bizim bütün xətlərimizi təmir edib, suvarma ilə bizi vaxtı-vaxtında təmin edir. Qeyd edək ki, ötən il Astara rayonunun çay plantasiyalarında 145 ton məhsul götürülüb. Bu il isə istehsalın 30-40% artacağı proqnozlaşdırılır. Onu da bildirək ki, çay kolu ildə 3-4 dəfə məhsul verir. İlk yığım may ayından başlayır. Əlverişli hava şəraiti davam edərsə, bundan sonra hələ bir çay yığımı da baş tutacaq. Bu yığım da avqustun sonu, sentyabrın əvvəllərinə təsadüf edir. Elvin Ələkbərov, Şəhlə Poladova, Xəzər Xəbər.